Bir zamanlar neft yataqlarının qara şəhərə çevirdiyi bu ərazi indi ağ şəhər kimi inkişaf eləyir. Nəinki inkişaf eləyir, müasir şəhərsalma konsepsiyasının ən parlaq, ən uğurlu həllərindən biri kimi diqqət çəkir. Bakı Ağşəhər layihəsinin icraçı direktoru Ruslan Sadıxov dövlətimizin başçısına və birinci xanıma burada icra olunan və hazırda həyata keçirilən işlər barədə məlumat verdi. Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və qızları əvvəlcə Qarabağ atları heykəltaraşlıq kompleksi ilə tanış oldular. Vətən müharibəsindəki qələbəmizə həsr edilən və milli irsimizin rəmzi olan bu kompleks Qarabağ atları meydanında ucaldılıb. Kompleksdə Soltan, Ürək, Sereyin, Aypara, Şöhrət, Ötkəm və İldırım adlı ümumilikdə 7 Qarabağ atının heykəli var. Bu kompleksin təməlini 2022-ci ilin dekabrında Prezident İlham Əliyev qoyub. Kompozisiya Amerikalı heykəltaraş Robert Sambers tərəfindən yaradılıb. Onun Dallas şəhərində malqara sürülməsi, Kaliforniya hava limanında John Wayne və digər əsərləri dünyaca məşhurdur. Sonra dövlətimizin başçısı Bakı Ağşəhərdə Babək kvartalında həyata keçirilən işlərlə tanış oldu. Hazırda bu layihənin icrası istiqamətində işlər uğurla davam edir. 31 hektar ərazisi olan kvartalda yeni park, məktəb binası, Bənövşəyi metro xəttində yeni stansiya, sərnişinlərin rahat hərəkəti üçün böyük nəqliyyat qovşağı, həmçinin çoxfunksiyalı qeyri-yaşayış, ictimai və yaşayış binalarının inşası planlaşdırılır. Ərazidə kafelər, uşaq oyun meydançası və digər sosial infrastruktur yaradılacaq. Bundan başqa yaxınlıqda 2, 3, 6, 8 və 20 mərtəbəli binalar tikiləcək. Kvartal Bakının mühüm nəqliyyat arteriyası olan Babək prospekti Ağşəhər çərçivəsində salınan 3 böyük prospektlə kəsişən, eni 45 metr olan Xəqani Rüstəmov küçəsi ilə əhatə olunub. Kvartalın cənub hissəsində yerləşən Xətai metro stansiyasından keçən Süleyman Vəzirov küçəsi də Babək prospekti ilə birləşir. Bu küçədəki dairədən Babək prospektinə qədər eni 34 metr, uzunluğu isə 1 kilometrdən çox olan 4 zolaqlı yol yenidən qurulub.
Hazırda Süleyman Vəzirov küçəsini Babək prospekti ilə birləşdirən eni 32 metr olan 2 əlavə yol qovşağının tikintisi üzrə işlər davam etdirilir. Bu küçə boyu piyadaların rahat hərəkəti üçün eni 7 metr olan geniş səkilər salınıb, ağac və gül kolları əkilib, yerüstü piyada keçidləri, elektrik avtomobilləri üçün enerji doldurma, yanacaq doldurma məntəqələri və digər zəruri infrastruktur yaradılıb. Avtomobillərin rahat hərəkəti və sıxlığın qarşısının alınması üçün zəruri yerlərdə dönmə və geriyə çevrilmə zolaqları nəzərdə tutulub. Layihə çərçivəsində məktəbin qarşısında piyadaların parka və Bakı Avropa Liseyinə rahat hərəkətini təmin etmək məqsədi ilə yüksəldilmiş piyada keçidi quraşdırılıb. Prezident İlham Əliyev Palıd Meydanı parkında ilk palıd ağacını əkdi. Qeyd edək ki, parkda çox sayda palıd, çinar, zeytun, ağcaqayın, maqnoliya, palma və digər mövsümi ağacların əkilməsi planlaşdırılır. Dövlətimizin başçısı Bakı Ağşəhərdə Zaman meydanı və buradakı piyada körpüsünün açılışında iştirak etdi. Avtomobil Yolları Dövlət Agentliyinin İdarə Heyətinin sədri Salih Məmmədov Prezident İlham Əliyevə burada görülən işlər barədə məlumat verdi. Uzunluğu 234, eni isə 7-13 metr arasında dəyişən körpü Bakı Ağşəhərdə piyadaların rahatlığının təmin edilməsində mühüm rol oynayacaq. Piyadalar onun vasitəsilə 8 Noyabr prospektində yerləşən Zaman meydanına, Babək prospektindən Mərkəzi Park rayonuna, Fəvvarələr meydanından isə Ağşəhər bulvarına rahat gedə biləcəklər.
Körpüdə quraşdırılan eskalator və liftlər yeni Ağşəhər metro stansiyasına keçidi təmin edəcək. 8 noyabr küçəsində yerləşən və 8000 kvadrat metrə yaxın ərazini əhatə edən Zaman meydanı gözəl landşaft və fəvvarələr kompleksi ilə əhatə olunub. Bura incəsənət və mədəniyyət həvəskarlarının məkanına çevrilib. Belə ki, meydanda bir çox yerli və xarici məşhur sənətkarların əsərləri nümayiş olunur. Meydan dünyaca məşhur rəssam Konstantin Krik tərəfindən məhz Bakı Ağşəhər layihəsi üçün hazırlanmış 7 saatdan ibarət Seven Public Clocks kompozisiyası ilə bəzədilib. Məşhur rəssam Krikin 1999-cu ildə yaratdığı Six Public Clocks adlı eyni sənət installyasiyası Londonda yerləşir və şəhərin rəmzlərindən birinə çevrilib. İndi bu kompozisiyada Bakının simvolları sırasına daxil ola bilər. Meydanda yerləşən Josef Klibanskinin Buludların üstündə adlı bürünc kompozisiyası da maraqla qarşılanır. Ağşəhərin mərkəzi yollarından biri olan Bulvar küçəsində müasir Britaniyalı heykəltaraş Simon Gudgeon'ın Nur axtarışında heykəli də quraşdırılıb. Bu heykəl dünyanın müxtəlif ictimai yerlərində, o cümlədən Londondakı Riverside Folk Garden və Hyde Park kompleksində quraşdırılıb. Simon Gudgeon'ın xüsusi olaraq Bakı Ağşəhər üçün hazırladığı Flamingo əsəri də tezliklə buradakı dağdağan parkını bəzəyəcək. Qeyd edək ki, bu ərazi 150 ildən çox neft sənayesi tullantıları ilə həddindən artıq çirkləndiyi və burada çoxsaylı neft gölməçələri yarandığı üçün bir vaxtlar qara şəhər kimi tanınırdı. Azərbaycan prezidentinin təşəbbüsü ilə bu ərazi dünya miqyasında unikal ekoloji layihəyə, müasir yaşayış massivinə çevrilib. Layihənin icrasına Prezident İlham Əliyev və 1-ci xanım Mehriban Əliyevanın iştirakı ilə 24 dekabr 2011-ci ildə başlanılıb. Layihə ekoloji cəhətdən təmiz, dayanıqlı və ağıllı şəhər prinsipləri əsasında işlənib hazırlanıb. Yaşayış binalarının əksəriyyəti MDB ölkələri arasında ilk dəfə olaraq BREEAM beynəlxalq ekoloji sertifikasiya standartlarına və KREM karbon risklərinin qiymətləndirilməsi tələblərinə uyğun layihələndirilib. Geniş daxili küçələri, yaşıllıq sahələri, müasir beynəlxalq heykəltaraşlıq əsərləri ilə bəzədilmiş və son şəhərsalma tendensiyaları nəzərə alınmaqla layihələndirilmiş Bakı Ağşəhər paytaxtın iş, yaşayış və istirahət üçün ən müasir məkanına çevrilir. Bütün dünyanın diqqət mərkəzində olan COP29-un mənzil qərargahının məhz Bakı Ağşəhərdə olması da rəmzi məna daşıyırdı. Bu, beynəlxalq iqlim gündəliyinə mühüm töhfələr verən, Azərbaycanda ekoloji, o cümlədən yaşıllaşdırma məsələlərinin həlli ilə bağlı görülən işlərin nümayişi baxımından da mühüm əhəmiyyət daşıyırdı.